Hər birini salmıram. Hörmətli izləyicilər, bu videoda izahımızdır. 11-ci sinif, 3-cü bölmə üzrə kiçik summativ qiymətləndirmə test tapşırıqlarını izahını verəcəyəm. Deməli, kesikə 3-dür. Bu başlaq 1-ci sual ilə izahımıza. Funksiyanın qrafikini qurun. X sıxlanışdıqda nə olduğu və limitin olub-olmadığını yoxlayın. Qrafiklə qura da bilərsiz. Qrafik siz baxsaq, məsələn, x sıxlanışır 2-yə. Əvvəlcə biz bunun 2 bunun kritik nöqtəsi, yəni qırılma nöqtəsi olduğuna görə, əvvəlcə limit, yəni limitin varlığı üçün onun sağ və sol limitləri bir-birinə bərabər olmalıdır. Soldan yaxınlaşanda, yəni 2-dən kiçik qiymətlərində 3 - x = 3 - 2 o da bərabər 1. Limit x sıxlaşır 2-yə sağdan, 2-dən böyük qiymətlərdə 2-yə bərabər. Görürsüzmü? Sağ və sol limitləri bir-birinə bərabər olmadığına görə biz bunun limitinin olmadığı haqlı deyə bilərik. Qrafik qursaq bəs axı bizə deyir qrafik qur, bu olsun x, bu olsun y, düzdür? Məsələn, x-ə deyir 2-dən e, kiçik qiymətlər verməliyik. Verək, bu olsun məsələn 1 verirəm. Mən x-ə 1 verəndə 3 - 1 2, y alır 2. Bax belə. Daha sonra X-ə 0 verəndə y alır 3. X-ə -1 verəndə y alır 4. Bax belə. Bax belə. Daha sonra X-in 2-dən böyük qiymətlərində funksiya iç qiymətini alır. Funksiyanın qiyməti 2-də X-in 2-dən böyük bərabər qiymətlərində. Bax belə. 2. Amma burada indi görürük ki, burada e, limiti varmı, limiti yoxdur davam edək, beynə baxaq. X yaxınlaşdıq, x 2-yə yaxınlaşdıqda deməli bunun sıfırı modul funksiyasıdır. X bərabərdir 2-dir. Deməli 2 bunun kritik nöqtəsidir, qırılma nöqtəsidir. O zaman biz bu şəkildə yaza bilərik ki, x bərabər 2, limit 2-yə yaxınlaşdıqda deməli sağdan modul x - 2. Onda bu modulun için 2-dən böyük qiymətlərdə müsbət alır. Elə müsbət modul x + 3 x - 2-ni çıxar. 2 qiymətini yerə qoyanda 0. Sol limitini hesablasaq, 2-yə yaxınlaşır soldan. Modulun içində artıq mənfi də x 2-dən kiçik qiymətlərdə modulun içində mənfi olduğuna görə mənfi vurub çıxardırıq. 2 - 2 = 0. Sağ və sol limitlər bir-birinə bərabər olduğuna görə biz deyəcəyik ki, artıq bunun limiti var. Qrafika çəkib göstərək. Limitin varlığı haqqında artıq deyə bilərik. İndi qrafikdə göstərək, problem yoxdur. Məsələn biz x-ə 2-dən böyük qiymətlər verək. Məsələn hər hansı bir 3 qoyanda y = 1. Düzdür. Hər hansı bir 2 qoysaq, 2 qiymətində 0. Bax bura 2 qiyməti. Daha sonra ə, daha sonra 4 qiymətində alır 2. Bax belə. Bu sağ limit. Sol limit isə olur deməli, ə, məsəl üçün mən 1 versəm x-ə, 1 qiymətində alır bu müsbət 1. 1 qiymətində daha dözürsə alır. X-ə müsbət 1 verəndə -1, 1 verəndə və çıxır müsbət 1 qiyməti. Bax belə. Daha sonra -1 e, 0 verəndə olur 2. Bax belə. Görürük ki, həm sağdan, həm də soldan 2-yə yaxınlaşma var və limiti var. Bu şəkildə də göstərə bilərik. Bax, belə. İkinci sual. Tərəb olunanları tapın. Limit x yaxınlaşdıqda 3f(x) = 4 limit x yaxınlaşdıqda isə j x mənfi olsa tərabonlanları soruşursa gətirib yerinə yazaq. A variantdan başlayıq birinci. A variantında limit x yaxınlaşdıqda 3. Görürsüz, zətn burada bizim misalda x, x yaxınlaşmasını veribdir. 2 vurulsun f(x)-in yerinə. Bax bu f(x)-in yerinə 4, j-nin yerinə mənfi yazmaq kifayətdir. 2 vurulsun 4 +3*3. Mənfinin mənfi ilə vuranı müsbət edər. 8+9=17. Bunun cavabı oldu 17. Gəlin burada B-ni hesablayaq. f(x)-in yerinə yazıram ki, f(x)-in yerinə 4. Bax bura 4 yazıram, x-in yerinə -3. 4+2/1+3. O da bərabərdir 6 6 bölünsün 4 bərabərdir 2də 3-ə də bərabər, bərabər 1.5. Doğru cavab oldu 1.5. Davam edək 3-cü sual. Limitləri hesablayın. Limit x yaxınlaşdıqda 1-ə. x kvadratı + 3 bölünsün x + 1-ni ne, necə etmək lazımdır? Sadəcə bir qiymətin yerinə qoyub hesablamaq lazımdır. Bir qiymətin yerinə qoysaq 1 + 3 bölünsün 1 + 1. O da bərabər 4 bölə 2 bərabər 2. İkincidə -1 qiymətini yerinə qoya bilərikmi? Xeyr, qoya bilmərik. Məxrəc 0-a çevrilir. Ona görə Sürətin vuruqlarına ayırsaq, limit xəlinləşdikdə -1-ə x+2x+1 bölünsün x+1. x+1-lər ixtisar getdi. İndi x-in yerinə -1+2 yazıram. O da bərabər müsbət 1. Doğru cavab oldu müsbət 1. 4-cü sual. Funksiyanın kəsilmə nöqtələrini göstərin və bu nöqtələrdə sağ və sol limitləri varsa tapın. Sağ və sol. Funksiyanın kəsilmə nöqtəsi məxrəci sıfıra çevirdiyi qiymətdir. Yəni x - 2 = 0, x = 2 nöqtəsi funksiyamızın kəsilmə nöqtəsidir. Onda x = 2 nöqtəsində sağ və sol limitləri soruşur. Limit x-ə yaxınlaşdıqda 2-yə sağdan x kvadratı minus 2x bölünsün x minus 2 bərabərdir. x-i mötərizə xaricinə çıxardaq. limit x sıfıra yaxınlaşır 2-yə sağdan. x-i çıxarsa qaldı x minus 2 bölünsün x minus 2. ikilər getdi də bərabər 2 belə. İndi limit x yaxınlaşır 2-yə soldan yaxınlaşmaya baxaq. Əm, yenə x-i mötərizə xərinə çıxarmışam. x - 2 bölünsün x - 2 ixtisarlarımız. x qalı x-in yerinə nə yazdaq? Sağ və sol limitlər bir-birinə bərabərdir. Bəli, biz deyəcəyik ki, bunun limitləri var. Yəni funksiyanın ümumi özünün limiti var, 2-yə bərabərdir. Bax belə. İndi bunun gəlin base-inə baxaq. Bu yazıldı base-i. jx = x + 1. Limit Kəsilmə nöqtəsi, kəsilmə nöqtəsi x fərqli 0. Yəni 0 nöqtəsidir. Və bu nöqtədə x sıfıra yaxınlaşır. x + 1 bölünsün x limiti varmı? Biz bunun limit haqqında bir şey deyə bilərikmi? Və biz belə olan halda sağ və sol limitləri e, belə deyək, həmin bu nöqtədə əslində sağ və sol limit soruşur. Yəni heç fərq yoxdur. Biz bu nöqtədə bunun sağ və sol limitlərini tapa bilmirik. Yəni limiti əgər varsa deyir, bəli, limiti yoxdur. Davam edək 5-ci sual. Funksiyanın üfüqi və aşağılı asimptotlarını tapın. Əvvəla biz bunun f(x) bərabər funksiyamızı yazaq. f(x) = 3x² / x². İlkin adda biz məxrəci sıfıra çevirən qiymət tapmalıyıq. x = 2 bu da bizə 0 verir və bu 0 bunun şaquli asimptotudur. Şaquli, şaquli. Şaquli asimptotdur. Aha. Və şaqlı asimptotdursa, onda biz bu funksiyanın füqur və şaqlı asimptotları göstərin. 0 x = 0 bunun şaqlı asimptotdur. Bunu tapdıq. İndi üfüqi asimptotu göstərək. Üfüqi asimptot həll etmək üçün limit x təxminləşdikdə sonsuzluğa 3 - x kvadratının bölünsün x kvadratı bərabərdir. Ə, hər tərəfi x kvadratına bölsək burada qalacaq limit x sıxınlaşır sonsuzluğa 3 bölünsün x kvadratı minus 1 bölünsün 1 x kvadratına bölürük də baxın belə hər tərəfi x-in kvadratına bölürük ki bunlar 1 qalır 3 bölünsün x-in yerinə artıq sonsuzluq yazsaq 3 bölünsün sonsuzluq bizə 0 verir nə qaldı burada mənfi -1 bölək 1 bərabər -1 üfüqi asimptot oldu -1 bax belə yəni, y = -1 də üfüqi asimptottur əsəmin də tutmuş olduq. Davam edək 6-cı sual. Ən yaxınlaşır sonsuzluq olduqda artıcılığın limitini tap. Diqqətlə baxsaq görərik ki, bu artıcılığın hər bir həddini almaq üçün özündən əvvəlcə həddə vur vurulub. Məsələn 2 vurulsun, 1/4 bərabərdir 1/2. 1/2-ni vur 1/4-ə 1/8. Deməli bu artıcılıq üçün yaza bilərik ki 1/4 n Ümumiyyətdə biz qayda kimi deyə bilərik ki, biz ə, bu nədir? Sıran ardıcılıqda ardıcılığın limitini deyərkən onun hədlərinin ə, sonsuzluğa doğru doğru getdiyini yoxsa hər hansı bir ə, ədədə doğrumu belə deyək də getdiyini ə, tapmalıyıq. İndi məsələn burada 2/2də 1/8-də 1 və s. biz bunun ən sonsuzluğa yaxınlaşdıqca, yəni bunun ə, hədlərinin sayını artdıqca 16/1, -da daha sonra 4/1-ə -da vursaq əm, 32-də 1, 4-də 1ə vursaq və s. biz bunun 0-a daha çox yaxınlaşdığını görərik. Bunu bu şəkildə göstərə bilərik. Baxın, burada burada b1 = 2, q = 4-də belə dedik ki, vura-vura artırıblar, elə deyilmi? b = b1 vurulsun q-nun üstü m-1. 2 vurulsun 1/4-ün üstü m-1. O da bərabərdir 2 vurulsun 1/4-ün üstü n e bölüyü yani bunu da belə n-i burada yaza bilərəm bölünsün 1/4. 4, 4 qalxdı yuxarı 8 bölünsün 4-ün üstü deyil. Ümumi yani düsturumuz 8 bölünsün 4 üstü deyil şəklində aldıq. İndi bunun limit n yaxınlaşır sonsuzluğa limitini hesablasaq, limit n yaxınlaşır sonsuzluğa 8 bölünsün 4-ün üstü deyil. 8 bölünsün 4-ün üstü n yerinə sonsuzluq yazanda 4-ün üstü sonsuzluğa elə sonsuzluqdur a bölünsü sonsuzluqda limit biz bilir, bilməliyik ki, en yaxınlaşır sonsuzluğa a bölünsü sonsuzluq sıfıra bərabərdir. Deməli bu ifadənin, yəni limitin qiyməti sıfıra bərabərdir. Elə bu bu boydol gəlmədən də qiymətlərin sıfıra daha çox yaxınlaşdığını biz görürük. E, bu şəkildə yazmaq mümkündür. Davam edək. Davam edək. Necə bildik bunu? Bunu necə bildik? Çünki baxın silim Ə mən bu dedim ki, bunun limiti 0-a bərabərdir. Bax bunun qiyməti 2-dir. 0.5. Düzdür. Nöqtə vergül. 1-i 8-ə böləndə 0.0125 vəsailə. 1-i böləndə 32-yə, çünki növbəti 4-də birə vurduqda 1/32 olur. 1/32-yə böləndə 0.003125 vəsailə. Yəni gördüyün ki, qiymət getdikcə nəyə yaxınlaşır? 0-a yaxınlaşır. Ona görə də cavab oldu 0. Bax belə. Davam edəyəm, növbəti 7-ci sual. Limitləri hesablayın. Limit x yaxınlaşır pi/4-ə. Qiyməti yerinə qoymalıyam. Sinus pi/4 yazıram ki burdan sinus pi/4 + cosus pi/4. Sinus pi/4 kökətdəki böl 2, kökətdəki böl 2 bərabər. 2 kökətdəki böl 2 bərabər kök altında 2. Cavabımız oldu kök altında 2. İndi baxaq bunun B variantına x sıxlanışdıqda 0-a sinx bölünsün x-plusun cosx təbii ki 0 qiymətini yerinə qoya bilmərik 0 qiymətini yerinə qoyanda bu bizə verir e, deməli 0 olmaz bunu belə yazaq limit x sıxlanışdıqda 0-a sinx bölünsün x bizə tangensx verir tangensx bölünsün x və bu da bizə birinci kökəmli limiti verir birinci kökəmli limite görə birə bərabər olmuş oldu bərabər oldu cavab 1 davam edək növbəti 8-ci sual Deməli, n N yaxınlaşdırıq sonsuzluğa olduqda limitini tapın. Yazaq ki bunu belə. Limit limit N yaxınlaşır sonsuzluğa 2 - 1 / N + 1. Bu tipdə misallarda sonsuzluğa yaxınlaşma olan halda biz hər tərəfin ən yüksək dərəcəsi ən böyük olan dəyişənə bölürük. Ən en böyük N-dir. Hər tərəf N-ə bölsək 2 - limit N yaxınlaşır sonsuzluq. Burada qaldı 2 - 1 / N bölünsün 1 üstəgəl 1 bölünsün l. El. L-in yerinə bax burada sonsuzluq yazsaq, düzdür? 1 bölünsün sonsuzluq nə? Ümumiyyətlə a bölək sonsuzluq bizə 0 verir də. Bunlar getdi. O da bərabər 2 bölək 1 bərabər 2. Doğru cavab oldu. 8-in cavabı 2. Bax belə. Cavabımız oldu 2. 9-cu sual. Verilmiş funksiyanın hansının -2 parçasında sıfırı var? Fikrinizi əsaslandırın. -2 parçasında sıfırı var. Yadımıza salırıq koş diyorum. Koş ne deyirdi? Deyirdi ki, y beraber fx funksiyası, her hansı bir fx funksiyası. Yəni, ab parçasında, baxın, her hansı bir fx funksiyası. Ab parçasında, ə əlbəttə ki, kəsilməz funksiyadan söhbət gedir. AB parçasında kəsilməz olub və həmin bu ucu nöqtələrdə əks qiymətlər alarsa, yəni bir-birinin əksi olan müsbət və yaxud da mənfi, yəni əks işarəli, əks yox, əks işarəli qiymətlər alarsa, onda AB parçasının daxilində həcmləsmə funuğ bir dənə də olsa sıfırı vardır. Düzdür? Yəni heçə basa bir nöqtə, yəni x oxunun kəsirdə, yəni bu x oxunu götürsək kəsməlidir. Nəyə görə? Əksdirsə əksə baxın. Axı deyir əks. Məsələn belə bir şey olsun. Bu oldu, tutaq ki, mənfi qiymət -1. Burda aldı 5, məsələn deyirəm. Əlbəttə ki, görürsüz həmin bu aralıqda e, nə oldu? Sıfırı var. X oxunun kəssici nöqtəsi var. İndi buna uyğun, deməli biz bunun e, həmin parça da belə deyək də ən böyük fənkçi qiymətlərini tapmalıyıq. Görək həmin parçada ən böyük fənkçi qiymətləndə funksiya Funksiya -2 və çi nöqtəsində e, belə deyim, əks şəkillər alır mı? f(-2)-ni tapaq birinci. f(-2) qiymətini yerinə yazanda -2 - 3 - 5 -2-nin kvadratı 4 + 1-ə bərabərdir -1. 1. f2-də aldı -1. f müsbət 2-də görək nə çalacaq? 2 - 3 yenə -1. E, deməli, 2-nin kvadratı 4 + 5 = -5/1. E, 0 var mı? Yoxdur. Yoxdur, çünki 2 və -2 qiymətlərində biz nə aldıq? Baxın. Belədir. İkisinin də eyni işarəli qiymət aldıq. Deməli bunun sıfırı yoxdur. Sonra keçək indi bunun besinə. Buna yazaq yoxdur. Yəqin düz düzgə isə hesabladım. Bir də baxaq. -5 bölünsün 5, elədir -1. Düzdür, düz. İkis də mənfi altında. İndi baxaq besinə. X-in kubu, -2-nin kubu. Əvəzə j -2-ni yazıram. -8 -2 -3 = -13. Plus +2. Daha doğrusu, o da bərabərdir -8. J müsbət 2 yazanda J müsbət ki 8 / 2 + 2 = 10, 12. 1 müsbət 1 mənfi. Əks şərti oldumu? Bəli, oldu. Deməli, baxın, x-in 2 qiymətində, x-in 2 qiymətində göstərir hətta xy var. Bunu yazaq, var. X-in -2 qiymətində y qalıb neçə? -8. -8 ax belə. Və nöqtənin biri oldu bura -2. Aha. Və x-in müsbət 2 qiymətində y qrafiki də 12 tutaq ki, bura olsun 12. Tutaq ki, hansı bir belə bir ə, funksiyadır, elə elə deyil, kub, kub funksiyasıdır. Heç fərqi yoxdur. Yəni, yəni görürsüz, burdan bura qədər gələənə qədər bu x oxunu kəsib. Yəni x oxunu kəsibsə, deməli bunun sıfırı var. Hər hansı bu şəkildə göstərmək mümkündür. 10-cu sual. Limit x-ə yaxınlaşdıqda 1 x son minus 1 bölünsün x minus 1 beraber 10 olduğunu bilerek limitleri hesablayın. Hesablayın. x üstü 20'ni parçalaya bilerek mi? Parçalaya bilerek Yazıram ki limit x'in üstü 20'ni yazıram ki x'in üstü 10 minus 1 bölünsün x'in üstü 10 plus 1 bölünsün x minus 1. Ayrı ayrı da parçalasam ben böyle yazabilirim da bunu. Limit x üstü 10 minus 1 bölünsün x minus 1 x sıfıra yaxınlaşdıqda 1-ə. x sıfıra yaxınlaşdıqda 1-ə. vurulsun limit x sıfıra yaxınlaşdıqda 1-ə. Deməli bunlar yazmışamsa qaldı x-in üs ton + 1 = Bu ifadə bizə şərtdə verilib, ona bərabərdir. 10 vuraq. Bir də burada 1 qiymətini yazsam 1-in üs ton + 1 o da bərabərdir 2 vurulsun 10-a də bərabər 20. 1-in cavabı oldu 20. Keçək indi 2-nin cavabını hesablayaq. Bu oldu 20 cin cavabı. x to minus 1. x to minus 1 yazıram ki, elə limit x-ə yaxınlaşdıqda 1-ə x-in üstü 10-1 olduğu kimi qalsın, bununla bir işimiz olmasın bizim. Bölünsün. Məxrəci x kvadrat minus 1 yazaq ki, x minus 1, x plus 1. Parçalayaq və limitin xassəsindən istifadə edək. Limit x-ə yaxınlaşdıqda 1-ə x-in üstü 10 - 1 bölünsün x + 1 vurulsun limit x-ə yaxınlaşdıqda belə 1 / x + 1. Bu ifadə şərtə görə bizə 10-a bərabərdir. 10 vurulsun 1 bölünsün e, x-in yerinə nə qoyuruq? 1 qoyuruq. 1 bölünsün 1 + 1 o da bərabərdir 10 vur 10 vurulsun 1/2 o da bərabərdir 5. Doğru cavab oldu 5. Belə bu qədər. Diqqətinizə görə sağ olun.